Unuda bilmirəm o son zəngi mən, o şirin sədanı, xoş ahəngi mən. Yaxşı yadımdadır cərgə ilə durub, məktəb həyətində dairə qurub. Sinəmiz üstündə məzun lentləri, biz aşmaq üzrə idik bu son bəndləri. Hamının üzündə həyəcan, təlaş, sona yeriyirdik biz yavaş-yavaş. Çıxış eyliyirdi məktəbli dostlar, əziz müəllimlər, oğlanlar, qızlar. Bu zaman kövrəlib mən də söz aldım, olub keçənləri yadıma saldım. Həyəcan içində bir şeir dedim, axı şair qəlbli, söz sevən idim. Bilmədim sözümü necə qurtardım, az qala yadımdan çıxmışdı adım. Bir də ayıldım ki, hamı əl çalır, alqış sədaları göyə ucalır. Tələsi qayıdıb keçdim yerimə, boyandım alnımdan axan tərimə. İndi o çıxışdan heç nə qalmayıb, bircə xatirələr hələ solmayıb. Həmin xatirələr yaşadar məni, onlar varlığımla qoşa deyəni. Nə qədər mən varam, yaşayar onlar, məni son mənzilə daşıyar onlar. Məni son mənzilə daşıyar onlar.